Ölkədə və dünyada baş verən ən son hadisələrdən xəbərdar olmaq üçün kanala abunə olub, videonu bəyənib, paylaşıb, bizə dəstək ola bilərsiniz. İndi isə keçək xəbərə. İrəvan artıq Qarabağdan imtina edib. Səyyar TV xəbər verir ki, bunu rusiyalı politoloq Putinin keçmiş müşaviri Modest Kalerov deyib. Brüssel görüşündə Qarabağ ermənilərinin haqlarının təmini istiqamətində heç bir addım atılmayıb. Bəla budur ki, sizi sərfəli olmayan razılaşmaya məcbur edirlər. Əgər siz bundan qaça bilməsəniz, o zaman sonuncu varianta əl atıb, bunu güc yolu ilə edin. Qoy dünya görsün ki, siz Qarabağ məsələsindən nə qədər narahatsınız. Rəsmi şərhlərdə Qarabağ mövzusu ümumiyyətlə yada salınmayıb. Məncə, İrəvan Qarabağ məsələsini gündəmdən çıxarıb, yəni o məsələ qapanıb. Yaxşı deyək ki, Rusiya pistir, sülhməramlılar pistir. Bəs Brüsseldə Qarabağı qoruya biliblərmi, deyə o qeyd edib. Kalerov vurğulayıb ki, rəsmi İrəvan Qarabağı Azərbaycan ərazisi kimi tanıyıb, əvəzində isə demarkasiya üçün danışıqlara başlayıb. Artıq əsas problem Qarabağ deyil, sərhədlərin demarkasiyasıdır. Qarabağ məsələsinin demarkasiya ilə əvəzlənməsi isə fəlakətdir.